Tovuzun Dondarquşçu kəndində 10 yaşlı Nərmin Quliyevanın qaçırılması və 2 aydan sonra yanmış meydinin aşkarlanması hadisəsində cinayəti törətməkdə təqsirləndirilən İlkin Süleymanovun atası İbrahim Süleymanov və əmisi Süleyman Süleymanov kanalımız vasitəsilə Baş Prokuror Kamran Əliyevə müraciət ünvanlayıblar. Yaxın günlərdə Baş Prokurorun Qazax Tovuz Ağstafada vətəndaşlarla görüşəcəyi xəbərini alan ailə İlkin Süleymanovun məsələsi ilə bağlı Baş Prokurorla məlumatlar bölüşmək istədiklərini bildirirlər. Təfərrüatlar video müraciətdə. Hörmətli Kamran müəllim, eşitdi ki, aprel ayının 28-də Qazax, Tovuz və Ağstafa cəmiyyəti ilə görüşə gəlirsiniz. Sizdən artıq dərəcədə xahiş edirik ki, bu cinayət işi ilə əlaqədar olaraq bizi də qəbul edəsiniz. Biz bir neçə dəfə Respublika Prokurorluğunda olmuşuq, çox təəssüflər olsun ki, sizin qəbulunuza düşə bilməmişik. Artıq dərəcədə xahiş edirik ki, bizi qəbul edəsiniz, bu cinayət işi ilə əlaqədar olaraq sizə bəzi məlumatlar çatdırmaq istəyirik. Hörmətli Baş Prokuror Kamran Əliyev cənabları, eşitmişəm, aprelin 28-də Qazax Tovuz Ağstafa cəmiyyətinin görüşünə gələcəksiniz. Mən də xahiş edirəm, məni də qəbul edəsiniz. Mən günahsız yerə həbs olmuş İlkin Süleymanovun atasıyam. Bugün sizin qəbulunuzda olmaq üçün sizə telegrama vurmuşam. Şəxsi səhvənizə müraciət etmişəm. İndi də xahiş edirəm ki, mətbuat vasitəsindən sizdən xahiş edirəm ki, məni qəbul edəsiniz. Sizə deyəcəklərim var.